60'a yaxın Pskov destançısı Ukraynada döyüş əməliyyatlarında iştirak etməkdən imtina edib. Məlumatı Pskovskaya Quberniya Telegram kanalı yayıb. Hərbçilərdən bəziləri cinayət işi ilə hədələnir. Sözü gedən destançılar Rus qoşunları Ukrayna ərazisinə daxil olduğu ilk gündən döyüşüblər. Sonra onları qonşu Belarusa aparıb yenidən qruplaşmaq üçün Pskov şəhərinə qaytardılar. Artıq orada onlarla hərbçi Ukraynaya yenidən getməkdən imtina ediblər. İmtinanın səbəbi göstərilmir. Qeyd edək ki, bundan əvvəldə mətbuatda Kuban Milli Qvardiyaçılarının və Xakasiyadan olan çevik polislərin Ukraynada döyüşməkdən imtina etməsinə dair məlumatlar yayılmışdı.